Hazırda salyan ərazisindəki əkin yerlərindən sorulan qrunt sularının 1 litrində 5,3 qrama yaxın duzluq müşahidə olunur. Bu göstərici qənaət bəxş hesab edilsə də torpaqların şoranlaşmaya meyilli olmasına bir işarədir. Bu vəziyyəti yaradan isə ilk növbədə ilə əkinçilərin özləridir. Mütəxəssislər belə düşünür. Dünya standartlarında mütərəqqi üsullardan çox istifadə olunur. Orada deməli hər hektara kənd təsərrüfatı bitkiləri üçün 200 kub metr torpa su verilir. 200 kub metr. Yəni 200 kub metr suyu içiləmə suyu ilə, yağış yağdırmanı, yeraltı digər müxtəlif sularla suvarılanda onun çıxar suyu da az olur. Bunlara baxmayaraq meliyoratorların gördüyü tədbirlər nəticəsində duzluluq azalan xətlər inkişaf edir. Belə ki 2008-ci ildə şoranlaşma ən kritik həddə çataraq 1 litr suda duzun miqdarı 8 mg-ı ötüb. Bu cür hallar təkrarlanmasın deyə son illər torpaqlardan qarlıq sularının təmizlənməsi prosesi sürətləndirilib. Toplanan şor suların dənizə maniyyəsiz axımını təmin etmək üçün 5 su nasos stansiyası və 150 hidrotexniki qurğu əsaslı təmir edilir. Amma bu işlər də yetərli deyil. Torpaqların tam münbit vəziyyətə gətirilməsi üçün kompleks şəkildə tədbirlər görülməlidir. Günay Məmmədova, Heydər Cəfərov, Azərlayev, Şirvan.